21 yaşı olmasına baxmayaraq İBAD kəşfiyyatçıların hazırlığına xüsusi əhəmiyyət verirdi. Kəşfiyyat dəstəsinin qərargahında bu cür məşqlər hər gün keçirilirdi. Kimsə yorğundu, kimsə gecə əməliyyatdan qayıdır. Bütün bunların heç bir əhəmiyyəti yoxdur. İBAD'ın təyin etdiyi vaxtda qərargahda olan hər bir döyüşçü təlimdə iştirak etməliydi. Bu təlimlərdə bir tərəfdən döyüşçülərin peşəkarlığı artırılır, digər tərəfdən əskərlər ən gözlənilməz şəraitdə düşmənlə görüşə hazırlanırdı. Yalnız döyüşlər arasında yaranan bir neçə saatlik fasilələrdə və ara sıra yaranan istirahətlərdə bir-birinə qardaş, dost deyirdilər. Döyüş və təlimlərdə nə qardaş, nə də dost var idi. Hamı əskər və növbəti dəqiqələrini ermənilərlə üz-üzə keçirəcək döyüşçülər idi. Məşq gün batana yaxın dayandırılacaq. Qaranlıq düşəndən sonra batalyonun komandanlığından əmir gələcək və onlar artıq əzbərlədikləri cığırlarla növbəti dəfə ermənilərin arxa cəbhəsinə keçəcək.